Dövləti iqtidarın, xeyr dövləti mövqeyini mən müdafiə edirəm. Tələbəsinin, pensiyatçısının, şəhid ailəsinin, siz iqtidarın mövqeyini müdafiə edirsiniz. Bugünkü iqtidardır da. İqtidar eləmir, neft qaz eləyir. Siz o gələn pulu bölüşdürməklə məşğulsunuz. Mən də deyirəm, onu düz bölüşdürmürsünüz. Elə şey yoxdur. Sizin işiniz pul qazanmırsınız ki, siz neftdən qazdan gələn pulu bölüşdürürsünüz. Bizdə qeyri neft sektoru. Nə hansı? Məsələn, nə ixrac edir? Bu günləri sizə deyim. Qeyri neft sektoru. Əlinizdəki geyimin hansı Azərbaycan sizə sağlıdır? Elə hamısı. Hansı? Elə bu əlimdəki var. Bu göstərmişəm. Harda titirmişsiz? Parçası bizimkidir. İndi mən brendin adını çəkmək istəmirəm. Yaxşındır İlman müəllim. Yox, siz nədən yapışırsınız? Nədən? Yox, mən göstər. Mənim özümdə də, üstəyimdə Azərbaycan istehsal edir. Türkiyədir. Niyə? Çünki yoxdur bizdə. Çünki biz ancaq neftin qazın üzərində oturmuşuq. Yani, yoxdur bizim. Nə var? Bizdə gir mağazalar Azərbaycan istehsalı olan doludur kostyumlarını. Hər kəs öz imkanına mağazalarını alır. Siz o da şeydə Çindən gətirirlər. İynəni belə Çindən alır. Onun büdcəsi çoxdur, Azərbaycan büdcəsi çoxdur. Dəfələrlə bizim çoxdur. Onda niyə avtobus şoförünə az pul verirsiniz? Dava budur. Baxın, yoxsa çoxdur bilirsiniz. Kontrəfəsində 100 minə maşın alır. Önümüzdən ayrı. 100% dövlət sifarişli ali məktəblərdə təhsil alan tələbə var. Onu deyin. Tələbənin sayı vacib deyil. Neçə faiz deyin? Tələbənin sayı vacib deyil. Bu vacibdir. Siz pula almışsınız taxta part almaq. Emin Əmrullayevin ilk qərarı 1 milyonluq aparata mebel almaqdır. Mən neynir o pulu ya?